Hamısınızla kanalıma hoş geldiniz. Ben aslında sizi bugün sizle yepyeni bir muhteşem bir videoyla beraber yine karşınızdayım dostlar. Bugünleri dostlar yine 750 bölümüne devam edirik. Bilirsiniz ki birinci bölümde Murik'le Morty 750 bir kupa eləmişdi. Bugün de tək başına çalışacağım ki 51 puanı 750 kupa eləyim. Dostlar bir de yadınızdadır 751 yani eləyəndə Morty'si. Onda demişdim ki yani 750 kupa eləyirdik de aslında. Demişdim ki əcə bu videoya 60 like gəlsə El Primo'yu 750 eləyəcəm. O videoya 60'dan çox like gəldi. Ona görə də mən El Primo'nu tezlikdə 750 eləməyə çalışdım və 734 kupadır hal-hazırda. Sizlərə bərabər kasmağı yoxlayacağım. İnşallah udarıq. Yəni gecə videoya. Bəli dostlar, ekranımı bu dəqiqə görürsünüz. Tək hesablaşmaya, tək oynayacağım. Əgər udursam, bəlkə çift hesablaşmaya keçəcəm. İstəmirəm udursam. Yenilmək istəmirəm. Çünki yeniləndə pis olur. Kupa çox çıxır. 734 kupalar. Hal-hazırda kupam 734-dür. Çox olduğu üçün kupa çox çıxır. Çox oyun oynayanda danışa bilməyəcəm. Çünki odaqlanmalıyam oyuna. Burada belə takım oluruq hamıyla. Və ən axırda kim bir-birini öldürdü, öldürdü də. Məni ortaya attı. Gördünüz dostlar, mən öləcəkdim. Az qalsın, mən öləcəkdim. Yaxşı iş elələr məni ulti atmadı. Bəzi bunlarla ulti kasmağı deneyəcəm. Belə divara vurursuz, onda başa düşürlər. Diyanırlar və biz də bunları vurub ulti kasırıq. Geçin, rahatca. İnşallah iş nə deməzdir. Mən də vurum. Dur, dur, dur. Vurum. Hah. Geçin. Ulti kasmaq istəyirəm. Ulti, ulti, ulti. Baba, baba, ulti. Bir dənə vurum. Çox, ultimin kasıldı. Ulti kasılı olanda, yəni ultim olanda rahat olurum. Çünki bir yerindən olanda uça bilirəm oradan. Belə vuuu, belə eləyib uçuram. Onda rahatlıqdır. Bu iki bulun dibində gəzməməliyim. Biri üç yüklüdür, biri iki, iki yüklü. Mənə dibdən vursalar hazıram. İki vuruşa mən ölərim. Öz iki yüklü. Sizdən bu videoya, əgər hansı karakteri istəyirsinizsə, yorumlarda yazın. Sizdən bu videoya, bu bölüm üçün, ikinci bölüm üçün sizdən 80 like gözləyirəm. Birinci bölüm 60 idi, 80 like gözləyirəm sizdən. 80 like atmağı yaddan çıxartmayın. Çox maraqlı olacaq məncə. Deyə bunlar mənim dostumdur, amma bu şeylilər dəqiqə başı vururlar, həm də ultilər olurlar. Niyə vururlar bilmirəm. Öldürmək istəyirlər. Mən bu El Primo'dan qorxuram biraz, doğrusu. Yəni vursalar öldü. Bak, oradan dibdən görsün neyinirlər. Öldürüm bunu. Yox, öldürməyim. Öldürməyəcəm. Ayda, mən indi bu dəqiqə çox pis yerdəyəm. Hal-hazırdır. Uçmaq istəyirəm onların yanına. Bu... Hadi, ölüm bir dənə. 5 nəfər. 4. Tez bu yükləri alım. Çuk -çuk. Birini öldürə bilsəm süper olar. Ölmədən tez-tez, ayda öldürəcəklər də əlbəttə ki. Çünki 3 şeylə alsınlar ona görə. Uf. Və 4 kupamızı aldıq. 738 kupayla birinci maçımızı bitirdik. İndi ikinci maçımıza keçirik. Və dostlar, ikinci maçda hal-hazırda. Mən bir dənə taktikim var. Bundan heç birini almıram. Gedirəm ortaya. İnşallah indi ölmərəm. Çünki videodan əvvəl belə bu boyduyum kupaya kasanda elə eləyirdim. Bax, heç kimə baxmadan düz aşağıya doğru yönlənirəm. Dost olursam belə. Yəni, tez-tez-tez qırmalıyıq ki bunları. Yəni, heç kim sizdən tez götürə bilməsin. Deyə, bunu da qırım tez. İstəmirəm kimsə götürsün. Dost-dost-dost-dost, bab-bab. Vururam divarı, yəni ulti-ulti-ulti. Üç yükümüz var hal-hazırda, dostlar. Çox süper. Bir, dört yükümüz olsa tam 10.000 canımız olur. Bir dənə ulti qasaq, ulti-ulti-ulti. Ulti-ulti istəyirəm. Bir də abunə olmağı yaddan çıxartmayın. 650 abunəyi. 50 abunədən sonra da 700 abunə olacaq. 1000 abunədə bəlkə dostlar çəkilişimiz oldu. Bəlkə amma dəqiq bilmirəm dostlar.
Ama çekiliş etmeyi istedim. Bir de dostlar, daha yaxşı, maraqlı videolar gələcək. Vlog tərzi zat. Bir de hemen ulti kasım da sizden. Bir de imkan verin ulti. Ulti bir dana ulti verin de mənə. İmkan verir senden ulti kasım. Sen neyini de attın ki mənim yanına? Üzgün işaret atak. Ya niye atırsan? Peki onu. Sen niye atırsan axı məni? Aa, elə mən artıq onun yanına yiyeyim. Mən öldürmək istəyirəm. Özün götürür da mənə nə? Bir yenə mən atacaq orada. Ayda nə deyə? Allah ha. Nə istəyirsən səhərdən sən? İndi sən nə ulti kasacaq? Görərsən sən nə ulti kasacaq? Ulti. Ulti. Bir dənə ulti. Baba ulti. Bir dənə vurum da ki məsələ, hə. Bir dənə. Hə, şu göşüm bütün var. Göşüm bütün var. Ölməyəcəm, ölmək istəmirəm. Evə, istəyirəm hamı bir-birinə dalaşsın. Bir şey eləyəcəm, amma bilmirəm, qorxuram, mənə öldürə bilər. Baxın, siz nə fərq edəcək, dostlar. Baxın, belə eləyirik, bir dənə uçuruq köydən. Hadi bir, ikimiz olduq, süper. 8 kupa, hal-hazırda neçədir kupamız? 746 kupa. Və inşallah son maça giririk, dostlar. Son maça. Oy, çox bu dəqiqə həyəcanlandım, bax, dostlar. Mən, yox, bunları almayacağım, yenə bayaqca taktikimdən istəyirəm eləmək. Qaçacağım yuxarı ki, orada yükləri alam. Biraz çox yükmü olsun. Gəl dost. Dost oluruq kimləsə. Öldürə bilərsiniz məni, öldürə bilərsiniz. Yox, son maçda yox. Haydi, eləməyin də belə. Dostlar, həmişə deyirəm də, mən son maçda ucuzuram. Haydi, indi gəl bir də iki maç qaldı yenə. Son maçda ucuzuram. Mən ona girib pusacam bu səfər, həqiqətən. O yük götürüb pusmağı deneyəcəm. Son maçı idi, dostlar. Heyfim gəldi. Amma yüksüz də olmaz axı. Bayaq, indi bu mənim peşimi buraxmayacaq. Arxamda düşəcək. Bütün günü mazqə eləyəcək. Ay, yaxşı, gedin, ged. Gedin öz işinizlə. Hadi, dost. Hə, fırlandı. Ortadakı iki işi mənə verə bilərsiniz. Hummuş elə deyə. Dostluq. Bağa fırlanıram mən də sizinlə. Çox iş elidir. Fırlanır mənlə fırlanır. Bir görsünlər ki, sizə məndən dost. Hamış elidir, dostlar. Bəxtə bax. O, bunlar mənimdir. Heç kimi vermirəm. Siz mənə yük verdiniz? Yox. Hə, indi gəlin. Bax, indi mənə vurun da. Vurun. Mən də ulti istəyirəm. Gəl. Yaxşı, ulti. Ulti. Gəl, sən bəlkə öldürdüm. Gəl də. Ulti, ancaq. Qaçırlar elə dostlar. Belə dur bir yerdə ulti qaçsın. Qorxurlar axı, mənim 4 tikim var, öldürə bilərəm onları. Çox vururam axı bu deyil. Hal-hazırda çox vururam. Hadi onu öldürün, gəl. Ay da sən mənə niyə? Kafayı mənlə bozublar ya bunlar. Həqiqətən kafayı mənlə bozublar. Bəli dostlar, 741-ə təzən qaytardım. Bayaq dedim kafayı mənlə bozublar. Yox, oyun da ucuzanda da olar. Bu maç birinci olsaq, 750 kupa, xeyirli uğurlu olsun. Ama ikinci olsaq, bir kupan almış olacaq. Yəni, burada 3 kutu var. Yəni, 3 kutunu almağı düşünürəm. Ama alanda da aşağıdan El Primo gəlirlər. Ala, yuxarıdan da indi bu gəlir. Çox 3 yük aldım. O 2 yüklərdən birində mənim olsa nə kişi olardı? Onda əsl 5 yük. Niyə vurdun ki indi? Səbəb nə? Niyə vurdun məni? Niyə? Niyə vursan? Ayda öləcəm, imenli də öləcəm. Qaldım ortada. O biraz can da alayım. Heç kimə vurmuram, heç yerə vurmuram. Biraz can lazımdır, can.
Canım dolsun tam her dolu. Bir tane ulti kasak da ulti. Ulti kasmak istedim. Ultiye ulti kasırdım ulti. Hayda baz mənə tullanma, baz mənə tullanma. Bir de onu istedim mənə tullanmayasam. Baz. Baz. Gel de ulti. Ulti baba ulti kasıram etkimi sende. Hayda kaçırı. Bir de vurum. Mənə vurma. Ölürüm. Ölürüm. Öksürükçülükken ölmək. Wow, what? Gəlmədi mənə dondurasan bilirəm. O ki bu şelini öldürək. Oha, bu nədir? Dostlar, bu nədir? Mən şeli atmaq istədim, məsələn yox. Şeli atmaq istədim. Bunu sana da ata bilərdim. Onda 7 nəfər olardı dostlar. Aşağıdan videoyu bəyənməyi, yaddan çıxartmayın dostlar. Yuxarıdan çıxan Instagram səhifəmdə bir dənə follow atarsınız. Instagram o qədər də önəmli deyil mənim üçün. Mənim üçün ən önəmlisi YouTube-dur. Amma Instagrama da follow atım ki, Instagramda çünki az nəfəri, 300 nəfəri. Amma yaxşı ki, burada olanların çoxu oradadır. Bəli dostlar, siz həqiqətən məni tək buraxmırsınız. Hay. Bu videoda partlayış. A baz yoxdur. Ay da dedim baz yoxdur. Baz buradan çıxdı. Belə elədim baz görürəm. Baz get istəmirəm sən. Səndən bəlkə ulti kasam. Bir dənə bura. Ay da səhv elədim. Hədi bir nəfər ölsün. Yes. Yo, dur kupa düşmədi. Ay yaxşı 4-cü oldum. 745 kupa. Bəli dostlar, total kupanda, yəni toplam kupanda gördüyünüz kimi 21182 kupadır. Son 5 kupa dostlar, 5. Ya ikinci oluruq, ya da birinci. Üçüncü də olsaq olar. 6 kupa gəlir, amma dördüncü olsaq 4 kupa gəldiyinə görə istəmirəm. Üçüncü olsaq olar. Və səndən dost ola bilərik. Səndən qanqarancılığım yoxdur. Dost olduq. Olmuşuq. Hadi tez qır. Məni öldürmədən tez hamısını qıraq. Dost. Padruq olaq. Padruqa nə deyir? Öldürün mənə. Onu öldürün. O təkdə orada. Bir dənə vursaz ölür. Hadi də vurun da. O, bu da ultiviz var. Ulti qutu atmaq istəmirlər. Ay, mən də dedim siz niyə oynamaq istəmirsiniz? Ulti kasa bilərəm. Sadəcə ulti. Sadəcəli ulti. Bazım bir şey yaxşıdır ki, total insanın içində, yəni çox insanın içində ulti kasa bilir. Dostluq da biz, dostluq. Bir dənə mən sizə ulti doldura bilərəm sizdən. Ulti doldurum da ulti. Ulti doldurum da sizlə. A, bu bizi manyak eləyəcək. Yəni, özü manyakdır. Dəlidir çünki. Ora-bura tullanmaq farmazonluq üçün şey istəyir bu. Niyə da verədilər şimdi bunlar? Amma qəşən öldürdü ha. Dostlar, deyəsə olduq hə? Yox, bir nəfər də ölsə, bir nəfər də ölsün. Yox, mənə cummayın. Nə olar mənə cummayın? Bir nəfər də öldürün. Baz kömək elə. Baz. Və dostlar. Və dostlar, 750 kupa El Primo qarşınızda dostlar. İkinci olaraq ya da birinci olacam deyəsə, dəqiq bilmirəm. Hadi gir qaza öldür də. Və dostlar, 750 kupa tək başına El Primo. Dun 753 kupa El Primo. Bəli dostlar, bunu da başardıq. Hələ qabaqda bəlkə 1000 kupaya da qasa bilərəm. Sizdən bu videoya möhkəm like-larınızı gözləyirəm. Aşağıdan videoyu bəyənməyi və like atmağı heç vaxtdan çıxartmayın. Bir dənə sizin qarşınızda screen eləyək. Belə 3000 yıldız puanım oldu. Bəli dostlar, sağ olun, salamat qalın. Gələn videolarda görüşərik.
Sağ olun.